Amerikaya. Mən Edirdən sifariş etdim. deməli, dostlar, özümə 2 dənə belə şinyon almışam. Bunlarla kef eləyirəm də. Bunlar bazajımdır. Vurursan başıma, qeyri-adiyəm. Xınalar belə yola deyirəm. Parik arada taxıram, arada yox. Bu nədir bilməm. Ruslan, sən bilirsən ki, mən ağzıma gələn heç vaxt sifariş eləmərəm. Ən sevmədiyim şeydir. Ha, başıma gəldi, başıma gəldi. Ruslan bir dənə görsəz mimikalarım, adı maraq. Aa, mən niyə bu boyda sifariş eləmişəm ki? Ölürəm. Amma Ruslan, mən sən bir dənə biz xarici səfərlərdə çox olduğuma görə əzizim, Bəli. Bizə lazımdır. Bəli. Aa, Ruslan, bu lazımdır. Baseyndə burada çiməndə qonum qonşu görməsin məni. Tanınmış simaya baxın, Sima xala. Bu belə. Qeyri-adidir. Uşaqlar özü baha deyir, 20 manat almışım, xoşuma gəlir. Ay, sumkanın gülünə bax. Hə, hoşum, neysə belə bir sumkadır. Burasında güllə, atlasdan qeyri-adi. Ha, kimin maşını üçündür bu? Peki. Mamanın maşınına çevirdiler. Mənim anam maşın sürür, Elizabet sürür mənim anam. Ruslan, sən elə bilərsən səni heç almamışam. Allah haqqı inciyərəm səndən. Siz bilirsiniz ki, Ruslan plastik cərrahdır, həkimdir və hər zaman dünya harasına gedir, cama paltar alanda bu apteklərdən dərman alır. Mənşəyi bilinməyən dərmanlar. Sənin üçün ürəyim, gülmə. Ürəyi gedib orada gülməyə də bilərsən. Necədir? Geçin. Təsəvvür edin. Yo, fasonu odur. Я на солнышке лежу. Deyəsən çevirəcək. Spagatı nə? Belə qaruşka bilirsiniz ki, bu dəqiqə dəbdədir, trenddədir. Və onun da yubkası. Çox qəşəngdir ya, qaruşka. Gördünüz? Bu indi dəbdədir. Renka elədi hamısını. Mən bilirsən ki, elə şeylər alan adam deyirəm. Renka mənə yoldan çıxartdı ki, zakaz elə. Bu da onun çantasıdır, kremlərimi qoyacağam. Yazır mı? Geç bakın geç. Yox, Renka. Sonra mənə kimi. Ha. Hə, bu mənim anamın kupanikidir. Anam niyə kupanik özünə sifariş eləsin bu yaşında? Hə. Sonra belə qaruşkalı, qaruška gecəmdir bu günləri. Qeyri-adiyəm. Sonra belə zakaz eləmişəm göy rəngdə. Интересный. Sonra banlı xalat. Bunu da birini özümə, birini anama. Əslində ikisini də anama eləmişdim. Sonra fikirləşdim ki, yox, hələ biri bəs eləyər onu. Letni. Niyə? Bu var ya qolları keçirdən, уже ondan istəmirik, уже belə istəyirik. Yay gəldi deyənə yay. Bu da onun başının şeyi. Sonra burada korobkada nədir oyursun? Bu mənə canım çox qəribə gəlir. Bunu sən aç. Biz sabahımızı belə açmışıq. Ruslan, necəsən? Sabahın xeyir olsun. Sabahın xeyir olsun. Bilirsən. Yaxşı. Deməli, buna bax, boynuzudur. Bu günləri elə bilərlər qurban kəsirik, yox. Nədir bu gün? Qonaqlar gəlir bu günləri. Bəli, bu gün möhtərəm qonaqlarımız gəlir. Onlar üçün istəyirik bir dənə quzu kəstirək, bağda kabab eləyək. Sən hansı gözün tutdu səni? Çapar var sən.